bunlara rəğmən komanda liderdirsə əslində çox yaxşı bir haldır. Yə, Nailiyyətdir. Yəni hücumçu yoxdur, kreativ oyunçu yoxdur, amma komanda liderdir. Bu səncə dəyişə biləcək? Yəni onda o cürət olacaqmı? Yəni Emin Məhmudov, e, Emin... Əmət oyun starf həyata çıxarır. Bilmirəm. Bəlkə o bizim görmədiyimizi görür. Mən təəssür edirəm ki, yəni Azərbaycan da ən artıq bir ə, başqa ölkədən iş adamı hansı maraq görətdi. Yəni, Qeyd Barcelona idi, sabah hmm, hansı Kadiz idi də. Hmm. Yəni konkret bir həm çədə moment var idi. De. Boş qapdan çıxarlandı, top var idi. Salam əziz dostlar, Klassik liqamız veriləcək yenidən efirdədir. Hoş gördük Süleyman. Hoş gördü. Necəsən? Nə var, nə yox? Yaxşıdır. Maraqlı bir tur olub da. Nələr? Əla, əla tur idi. Bol, çox, çox qollu. bol qollu, zəngin. Bol qollu və verişimizin baş sponsoru isə ə, 30 ilin dadı və keyfiyyəti ə, qoruyub saxlayan və bizə nostalji hisslər yaşadan final çayıdır. Final çay bir klassikadır. Və Süleyman, ə, dediyimiz kimi 5 oyun cəmi bir oyunda 0-0lıq hesab qeydə alındı. Ə, elə bir ə, təsirat yarandı ki, bəlkə bu 0-0-dan sonra tur biraz sönük keçəcək. Amma bol gol, hər bir qarşılaşmada demək olar ki, hər bir komanda gol vurdu. Neftçi 4 gol vurdu, Qaraqov Tovran Tovaz oynayır. Məncə ondan başlayaq. Çox belə maraqlı. Ə, onu da maraqlı edən də Tovuzda axır ki Fənal qrup da çox səhv düşür ki, axır ki bu işıq dirəklərində. Sənə gətirəm be orada oturmuşlar. Ə, ə, bu işdə belə. Sənə göstərə bilmərəm, hə, dirəklərə göstərəm. göstərəm yəni <laughs> yani, çox möhtəşəm bir atmosfer var. Axşam vaxtı futbol gördük axır Tovuzda. Axır ki rayon cəmaati də gördü onu. Tam doldu demə olar ki stadion və mövsümün rekordu da qeydə alındı. 6000 tamaşaçı və rəsmi olaraq qeyd ə, alınıb və döyüşkən turan komandası var idi meydanda. Axıra kimi oynadı. Bir dənə də məməli qərar, qərar var idi. Bir dənə bırdı var, go ama ondan öncə fit. Nə deyə bilərsən bu oyun haqqında? Elə məncə oyuna damğa vuran, yəni tura damğa vuran hə, hər hansı bir hakim qərarı vardısa, əsas bu idi. Yəni orada e, nəyin ki, qayda pozuntusu olub-olmaması, onu danışmaq olar. Medinaya qarşı nə isə var idi ya yox idi. Onu müzakirə etmək olar amma top havada ikən hakimin fitis səsləndirməsi var sistemi tətbiq olunan oyunda, turnirdə yarışda, yəni heç bir mətniqa açıqlaması yoxdur onun. Heç bir mənası yox idi. Çünki Mecinə qarşı da hər hansı bir aşkar qayda pozulması açığı gözə dəymədi. Mənim elə ümmetə yox idi. Bir çoxlarışdı. Yəni bu epizodun sona kimi oynanmasını gözləmək lazım idi. Gözləmək lazım idi onsuz heç heç kim yerə tələsmirdi. Bu çox maraqlıdır ki, ümumiyyətlə bizim hakimlər komitəsində qərarlar səsləndirilərində, yəni oyunlandıqdan sonra məsələn hansısa hakimin səhv buraxdı və onu üçturluq şey yəni xarici elə düzaqlaşdırırlar oyunlarda. Yəni belə bir fikirlər səslən səslənmir. Yəni, ümumiyyətlə başqa ölkələrdəki kimi. Məsələn, İtaliyada var bu cür, Türkiyədə var. Amma bizdə nəsə yoxdur belə şeylər. Həm də həqiqən hakimdə növbəti tur çox vaxt biz görürük ki, yenidən Onsuz ya oraya? da olabilsin 1-2 tur kimsə buraxır. Onsuz da hər hansı bir hakim bir tur işləyir, bir tur işdəmir və ya kiminsə diviziyona göndərə bilərlər birinci liqaya. Çox hallı qoldan oyunlar. Hə, oyunlar da çox hallı. İkinci liqaya da göndərmək olar. Elə bir şeylər də var. Onsuz da hakimlər arasında o ola verilən qərarlar açıqlanmır da, ictimaiyata açıqlar. O, o bir tərəfdən biraz e pis deməncə hakimlərin üzərinə təzyiq olmasın deyirəm <laughs> amma daimi olurunsuz. Olsuz da, olsuz da böyüdü təzyiq elə əlavə <laughs> bu əlaqə olmaması. Bizdə isə məsələ həm də odur ki, azdır əlbəttə. <laughs> Premyer Liqa səviyyəsində işləyə biləcəyi hakimlərin sayı çox deyil. Ona görə rahat çəkildə kiminsə kənara çıxdırıb bilmirsən də, məyəyyən keçib bu da təsir göstərir, yəni bu verilən qərarlara. Qaldı ki, oyuna Qaraqov optimal heyətlə demək olar ki, meydan çıxmışdı, adi Davra Kuboku oyunlarından öncə olduğu kimi. 1-2 Yankovich yoxdur. Yankovich Richard Dam ilə əvəzlədi joqdayırsınız ki Jankovic Millidə zədə aldı. Bu amma dəqiqə çox vacib futbolçudur Qarabağ üçün. Sonra da görə, yəni çıxa bilər Bayernla oyundan, yəni aparılacaq. Aparılacaq, səfəri aparılır. 50-50 amma... yətdi yəni. 2 gün öncə deyiblər ki, yox, olmayacaq, 2 oyun buraxacaq, amma indi çox indi ciddi deyir, buraxsa belə yalnız Bayerlə səfər oyununu buraxır. Yəni bu zədəyə görə yalnız bu səfər oyununu buraxır. Razılaşasaq, yaxın ki, Yankoviç olar olmaz, Bayer səfəri çox çətindir. Elədir, amma Yankoviçlə və Yankoviçsiz Qarabağ müasir Qarabağ fərqli komandalardır. Yəni çox böyük oyun edir indi ki, Qarabağ da. Digər mövqelərdə də ciddi hansı bir dəyişiklik yox idi. Yəni optimaliyyətədir. Sözü bir desən, həttdə başda başlamaq deyirsən. Zubi başlama yoxsa başlamışdı? Zubi deyirsən son, sonradan yəni, gir girmişdi. Yəni hücum yəni, yəni. xəttində bir birləşilik idi. Belə abcima yəni, yeridi. Buna baxmayaraq səfi var idi. Hə, tez gol vurdu, sürətli başladı ona Hı -hı. Qarabağ. E, Təranə Əhmədovun səfindən gol vurdu. Yəni e, bir təsəvvür vardı ki, çox rahat aparacaq oyunu. İkinci hissədə belə ciddi problem yox idi. İkinci isə başlayan kimi Qarabağ e, bu mövsüm buraxdığı qollardan ənənəvi bir uzaqda qollarda minini buraxdı. Uzun ötürmə müdafiədən Qarabağ müdafiəsinin arxasına və qapçı təpədə çıxıb ucuğun qolunu vurdu. Yə bu mövsüm dəfələrlə bu problemi yaşayıb Qarabağ. Xatırlasansa Lincoln ilə oyunda da dəfələrlə da. bir rəxci hücumlarla yaxalanmışdı. Qarabağ ya qolu da buraxdı o buna oxşar rəxci hücumla Ondan sonra Qarabağ təzyiqi artırdı, amma yəni heç olunurdu ki, Qarabağ yəni dərddən qabığdan çıxma ki, bu oyunda mütləq qələbə qazansın. Yəni, o qədər yəni. vacib oyun deyildi. Avro kuboku öncəsi yəni, Qarabağ. Səfər qabağı da Səfər qabağı sünnü örtüyündə, yəni önəmdirimi oyunu deyildi. Yəni heç olunurdu, var gücülə oynama Qarabağ. Amma yenə yəni, də təzyiq artırdı son dəqiqəyə yaxın qolunu vurdu, Amitugeytdi, o böyük rol oynadı, meydandan daxil oldu. Çox faydalı oyunçudur Qarabağda. Demirik start heyətində çox az çıxır, Hı -hı. amma o, o meydanda olduğu dəqiqələrdə hər zaman fayda verməyə çalışır. Ondan sonra çox az vaxt qalmışdı oyunun sonunda. Bir şey qalmamışdı. Ay Hüseynov uzaqdan zərbə. Məncə Union onun da səhvi var idi hardasa. O gözləmirdi, gözləmirdi o zərbəni. Tamamilə çəlgən ki, gözləmirdi. Özü belə yaxşı alınacağını gözləmirdi, amma yəni Qaraqabğl ilə oyunda oyuna sonuna bir neçə dəqiqə qalmış, hesabda geriyə düşürsə, həvəsdən düşmürsən, qol vurursan. Azərbaycan tək komanda var ki, hümmətlə 3 dəqiqə öncə qol vurur, 91-də öz meydanında çalışır ki, yenidən qov. Yəni Turan yəni alqışa layiq bir e, xarakter göstərir. Göstəri, Ayxan Abbasovun işi görsənir. Əfəz də başqa liderlərdən oynayırdı və ilk dəfə e, Tovuzda ev sahibliyi eləyirdi. Və ilk oyundaca 0-0-lıq 1 e, xal qazandı, belə deyim. Daha yəni, Kəpəz ilə davam eləyir də, yəni halları ancaq liderlərdən götürür. Yəni Qaraqabğ Neftçi, Sabah bir də indi e, də zirə onun qurbanı oldu, belə deyək. Amma sönük oyundu. Çox sönük, sönük oyundu. Çox, həddindən artıq, yəni nə bilim, həqiqətən, günorta gün vaxtı. Bizi birinci oyundu. Yəni sən. günün, həmin, günün, hə, həmin, günün günü, həmin günü, həmin oyunu idi. Günorta vaxtı idi. Yəni, bir tərəfi çox şey bacarmırdı, digər tərəf sanki çox istəmirdi elə təsirat verir, yəni Zirə kəp Kəpəzdirə oyununda. Zirənin bəlli problemləri var. O oyundan sonra Rəşad Salıxov özü dedi ki, bizdə kreativ oyunçu çatışmazlığı var. İcə qıtlığı var. Hı ə komanda vurduğu gol sayına baxsaq, yəni 9 gol vurub cəmi. Yalnız Qəbələ və Kəpəzüstü stəliyir, amma liderdə durur cədvəlində. İndi də liderli, liderli, az əsas, da buraxır, liderliyini itirmədi. Əsas məsələ odur ki, gol buraxmır, çünki bir gol vuraraq kifayət eləyir, qaldaq toplamalar. 1.4-dən itmasına oxşayır kimi 4-cü. Amma bu bax bu strategiyadır, taktika nədir. Nə, nə vaxta kimi gedərdi? Qısa müddətli turnirdə böyük uğur qazandıra bilər, amma uzun maratonda əlbəttə ki, Keçən oyunların birindən sonra Rəşadzadə demişdi ki, hücumçulardan narazıyəm, az gol vururuq, bitiricilik lazımdır səviyyədə. Məsuladardır. İndi də kreativ oyunçu çatdırmazlığı. Bütün bunlara rəğmən komanda liderdirsə, əslində çox yaxşı bir haldadır. Ya, Nailiyyətdir. Yəni hücumçu yoxdur, kreativ oyunçu yoxdur, amma komanda liderdir də. Müdafiə barəsində məncə problem olmuyor. Müdafiə də məncə yəni, də yaxşıdır. Yəni qapıcı çox möhtəşəmdir, müdafiəçilər də yaxşıdır. Komandada onu göstərir ki, az problem. Rovani Renato oynayan Tiago Silvan gəlişi Cavada. Thiago Silva qapçı. Qapçı, bəli, Thiago, Thiago, Thiago Silva. Bəli, <laughs> gənc Portuqaliya. Müdafiəçi Juan Renato və müdafiəçi Thiago Silva olsaydı, görəndə <laughs> <laughs> <onda> nə olardı elə? <laughs> bəli, bəli, düzdür. Yəni <laughs> onların gələcəyi Kəpəz isə, Kəpəzi bəzən həqiqətən də oyunları çox yaxşı qurutmağı bacarır. Bax belə liderlərlə oynadır. <laughs> Çünki Neftçi ilə oyunu xatırlayıram. Oyun da çox sərin keçmişdi. Neftçinin də demək olar ki, bizdə yox idi. Əbənarsan gol vurdu. Oyunda deməli ki, demə olar ki, epizodu <laughs> <ki, epizodiyyə gülüyor> yox idi. Sabahla elə deyil, amma sabahın səhflərindən istifadə edə bildilər ə Qarabağla heçəcav bir başqa hekayədir amma müştə, yəni bəzən də belə oyunlar keçirirlər. O qədər ümidsiz görünmürlər. Ən azı müdafiə planında, hücum planında yenə yəni, də kəpəzdə ciddi problemlər. Ötən mövsümün müqayisəsində yerlə gölgədə fərq vardır. Ötən mövsüm çox rəngarəng bir komanda idi. Bəli, bəli, razıyam disə disə Şəhib bu tək başına nə isə eləməyə çalışır amma görünür Şəhibə də dəstək lazımdır. Paponaş bilir də, yəni nə isə eləmək istəyir amma hələ ki tam elə bil ki, məncə uyğunlaşma prosesində hələ ki. Yəni uyğunlaşsa, o çox böyük fayda verir, hə. Titimizə kəpəzdən üst səviyyədə o. Məncə də. Hərəkətlərindən də görsən yəni təqdirə xüsusi olan hərəkətləri var, həm də özün belə deyə də onun CV-si deyək, CV-si istənilən çempionda olur. Çox zəngin, təbii ki, başa da onun Arnadın yəni, də bilisən Avropa kuboklarında da oynayıb. Yəni çox yaxşı oyunçudur. Həm də hətta Gürsən yığmasına da çağırılmışdı bir vaxt. Sadəcə indi məncə onun karyerasında dönüş nöqtəsi baş verir. Özünü yaxşı tərəfdən göstərsə, ə, Azərbaycanın top klublarından da dəvət ala bilər. Mən həmen Neftçi məsələn. Zirə... Vaxtı izlə. İzlə. Məsəl üçün Qəbələ. Yani. Qəbələ də niyə də yox. <coughs> Bu yaxınlarda da ə, Acun İldızalı da gəlmişdi Bakıya. Yəni onun birnəcədən görüş var idi. Vəzirin rəhbərliyi ilə də görüşüb. Bədiiyə sən hansı memorandum imzalanıb? Khalsi City ilə zirah danışıqlar dan, apardı. Hələ imzalanmayıb, yəni. Səncə Acunun e, marağında varmı ümumiyyətlə Azərbaycan klublarına nəsə bir işbirliyi qurmaq? Çünki Shellburnə gedib, yəni İrlandiyan klubunu alıb, hı -hı, yəni səhmlərin 1 70-80%-nı alıb. Khalsi ilə biz bilirik. Yəni məsələn Azərbaycanda hansısa futbol klubu, futbol layihəti ona maraqlı olarmı səncə nə fikirləşsən? Mən e, düşünmürəm, yəni iş adamıdır biznesmən. Yəni. Bax gedə burda da o həmin biznes layihəsi iləsindir. Biznesmənin əsas marağı nədir? Alacağı gəlirdədir. Yəni Azərbaycanda Azərbaycan futbol klublarına sərmayə yatıranlar özləri deyirlər ki, hələ ki burada Okey, biz elə Shellburn klubu məsələn. Shellburn klubu nə sərmayə gətirə bilər mənim, Aydın, məsələn, De, var, ona? Xalsiz başa düşürəm. Aydım əsəd bu günki. İlançılanan var Azərbaycan Stadionu gəlir. Bilmirəm indi dərindən araşdırmaq lazım. Top klub deyil də bu dəqiqə orada. Yəni, illərdir, yəni, yəni, ən azı ənənəsi, qədimliyi var Okey, və s. futbolla. Yəni, əsas budur, buna ənənəsiz buna lazım deyil. Buna pul lazımdır. Bəlkə orda nəsə marağa görə. Azərbaycanda mən mən hələ ki bilmirəm. Bəlkə o bizim görmədiyimizi görür. Mən təsəvvür edə bilmirəm ki, yəni Azərbaycanda hər hansı bir başqa ölkədən iş adamı hansı maraq görə bilər Azərbaycan futbolunda? İki dəfə futbolla görüşüb, həm də Toronto-vuza ilə görüşüb. Bizim klublarımızın bu görsə təşkil etməsi kiməli gəlir ki, mələk, yəni, təşəbbüs onların tərəfindən gəlir. Bu çox doğrudur. Yəni səndən halda əlaqələ genişləndirmək lazımdır. Trambu bu mənada demək olar ki, yaxşı işlər gör, ehtiram quluyuş yaxşı işlər gör. 30 ildir dadını və keyfiyyətini qoruyub saxlamaqla nostalji hisslər yaşadan final çay. Və keçək sabaha. Sabah axır ki, uğursuz seriyanı qırdı və Sumqayıtı uddu 3-1, amma 1-0 udurdu. Elə fikir yarandı ki, yenidən politiks olacaq. Amma belə deyə comeback elə bilər. Ha, <həl> yenə də oynayacaqlar Süqeytlan. Yeri qalmışdan növbəti tur. Yəni indi ke, e, şey, ikinci turdan dərhal salınır. Bəli. Də də bəli. E, i̇ndi bilinmir. Yəni sabah dərhal bu Qarazoğluğdan çıxdı, yoxsa sadəcə bir oyunluq belə hardasa bunların bəxti gətirdi ki, uddular, bütün hər şey girdi qapıya. Nə düşünsənsə. <həl> <fütəlsən? həl> i̇ndi o vaxt gələcəyi göstərəcək. Hələ ki müdafiə planında komanda hələ də ciddi problemlər problemləri var. Yenə standart vəziyyətdən qol buraxdılar. Bəlkə də sən fikir verməsən çox yuma 2-1 hesab olanda nə qədər, yəni Sumqayıt elə bir ki, nə bilim Sumqayıt Barselona idi, sabah tərəfi Kadis idi də, yəni konkret bir neçə də moment var idi. Boş qapılan çar var, top var idi, əsər yəni. yəni o, o onlarda topu oxşurdu, yəni, yəni. və yaxud da e, liqadan hmm, düşmə hmm, uğrunda hmm. oynayan iki rəqibi oyna oxşurdu. Yəni konkret sabah çıxa bilmirdi. Mən baxdım neçə də momentdə çox çox həssas təsir başdı sabah komanda suya Onla oyunlarda yəni Sunqayd da adətən digər oyunlarda epizod yaratmada çətinlik çəkəndə Sunqayd o qədər epizod yaradır. Yəni Kəpəz də gol, 2 gol vurur. Yəni Kəpəz gol vurmadı çətinlik çəkin. 5 gol vurub Kəpəz çəkmədi. 2 sin savar vurur. Yəni belə vəziyyətlər niyə yaranı? Açığı anlamaz çətinlik. Orta xəttdə hücum xəttinin başı üstük. Hücum planında oyunda dəyişiklik olub. Əsas futbolçuya gedib. O ki, yarımdafiədə mərkəz xəttində ciddi dəyişikliklər olmur. Müdafiədə ciddi dəyişikliklər olmur. Baqetdi çaqla gəldi. Yəni çaqla daha təcrübəli görünür am nəyə, nəyə görə bu qədər keyfiyyətdə eyni iş baş verdi? Yəni səbəbini tapmaq çətindir. Amma problem psixologiyada idisə, e, demək ki, düzələcək vəziyyət. Çünki keyfiyyət yerindədir, bəllidir. Keyfiyyət elə bu mövsümün əvvəlində də özünü göstərmişdi Avropa klublarında. Yəni psixoloji problem idisə, qaydasına düşəcək. Yedi bu qələbəyə elə bir qaydasına düşəcək. Avropa klubunda demişkən və Partsonu uduzduqlar. Yəni görürsən də Partsona Server çempionatında nəyidir. Yani, çox yaxşı başladı. Yəni Partapar durur, yəni 7-8 xallıq fərq var Server nazvəzdən. Yəni sabah hələ belə rəqibə uduzmayım. Biz keçən iki Partsona baxırıq, amma məncə məsələn sabahda o həmin Partsona qarşı oyun hardasa bunlara mənfi təsir göstərdi. Yəni və düşüş Hı. başladı. Partsan da əksinə, əksinə. əksinə. Amma orda North Seoul məbudu. Düzdür, böyük hesabla məğlub oldular. Baxmaq olar da gözləyin, yəni çünki North Seoul toqeydə 1-0 5-0 o heç, amma əsas çempionata məncə bu da özünə özünə də sübut elədilər ki, nəsə biz oynaya bilərik. Açığı gözləmirdi məni. Onda gözlə, bəli, bizim Tervenz də məşqi dəyişikliyi də var idi orada. Nəcə razı da qabaq gəlirəm. Görək indi sezon sonunda nə olacaq. Ha, sabah da Sumqayıtla o 2-ci turdan qalan oyun olacaq. Bu yaxınlarda dövlət başçımız gedib Sumqayıta və stadionun açılışı axırkı ediliblər. Çox gözəl bir stadiondur, belə sırf futbol stadionudur. Və inşallah ümidvaram ki bu yaxınlarda Görürəm yaxın zamanda deyənlərə görə olmayacaq artıq deyilib. Siz, hələ məncə bir biraz vaxt keçməlidir. İnkişaf klub birinci danışıq aparıb oranı icarəyə götürməlidir. Hı o şairə məxsusdur bu stadion. Bəli, icra hakimiyyəti məxsusdur. Daha sonra hələ ki pul məsələləri hələ, var. Əlbəttə ki, indi o rayonu indi qeydalıya sayılmaq daxili otaqlar və s. ondan biraz vaxt aparacaq. Hətta hansı bir top oyun olsun, məsələn Qarabağ və yaxud Neftçi gəlsin, hə, o gəlişinə. Bir gedi gəl digərlərinə görə bir qədər e, daxili məsələlərlə bağlı problemlər. Bir oyun var idi ki, hansındakı qırmızı kartlar da bollu idi. Qəbələnin forması kimi qırmızı və 2 dənə qırmızı kart qazanıb deməyə e ə e, velədiyədə o biraz düzgün səslənmədi hə çünki qazanmağa itirib hə, <x2> deyə bəli 2 oyuncuna görə. Qəbələ Arazın naxtı var? Yəni Araz natsionalın möhtəşəm qolları var idi. Kadrinin möhtəşəm qolu. Sadəcə mən baxdım ki, o kadri o qolu vuranda bilmirəm Rəşid axı əzizli gözləmirdi və yaxud da sonuncu. Mənim də bir qəşət var idi. Yəni. Hə. Amma o qəşət yox idi. Reaksiya göstərə bilmədi. Birbaşa bunu çox güvətli olunduz zərbə. Çox super zərbədir. Sezonun ən gözəl qolların Artur namizədir ya. 1-ci də ola bilər indi ola deməyə olar yani. Məqsəd is ayvində qolu var, sözünüzü. O iki dənə favorit var bu dəqiqə. E, amma Araz Naxtivan heç də yəni oyunu göz oxşuya yer. Yəni Azərbağlımın da ümumiyyətlə hər cür yanaşması, oyunu, oyun sonrası intervyuları, yəni konkret yana, çox dərinliyi analiz edir. Bəli, bəli, görsən ki, rəqiblə. bu Azərbaycan üzrəni görür. Konkret qütələşir. Hə, həqiqətən də. Azərbaycanlıqda çox yaxşı nümunədir. Yəni bu mövsüm premyer liqa da böyükdür, yəni məşqimici bitələdi. Komandası belə oynayır. Həmişə dediyimiz hər verişdə deyirik, amma təkrarlamağa Hı -hı. dəyər. Hı -hı. Çünki çempionatda 10 gün qalmış İrlan yığılan komandadan bəli. danışırıq biz və bir çox komandalardan daha yaxşı oyun keçirir. E, xaricdə təlim məşq toplanışı keçmiş bir çox komandadan daha yaxşı təsir göstərir. Ola bilər ki, o təlim məşq toplanışının olmaması getdi, gecə saatda təsir göstərsə də, amma indiyə qədər etdikləri məncə onlara kifayət edə bilər, yəni ən azı mövsümün ik yarısına görə də, yəni. Qəbələlər oyuna gəlsə, Qəbələ o nəslində ya çox yaxşı başlamışdı. İlk 10 dəqiqədə 2 gol vura bilərdi. O zaman axırda yenə imkanlarından istifadə edə bilmədi. Oyun tam fərqli məncə davam edə bilərdi ki Buraxandan sonra qırmızı, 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 qırmızı verəgə ve dərhal oluldu. Həmin o qayda pozulmasına görə təyin olunan cərimə zərərəsi oluldu. Traman Af həmişə bilir ki, möhtəşəm zərimləri var. Bu ikinci dəfə. Son müddət hərzində artıq ikinci dövrün Qarabağ vurmuşdu uzaqdan. Ondan əvvəl. Ondan öncəki belə səbaha həyatında. Yəni Traman Afı biz tanıyırıq, yəni ki çox super bir. Mən təcrübələnər niyə onu yığmaya çağırmıqlar? Çünki birbaşa yığmaya da onu yoxlamaq olar ən azından. Yoxlamaq olar məncə o rəqabətə əcəyi minni tamamını sevir. Adamə sizə bunu vermək olar. Məsələn, amma unutmayın ki, keçən mövsüm Səbayla lazım olmayıb, Trammandan 2 klubsuz okay, qalıb. Xocad Haqverdinin yerinə ən azından onu yoxlamaq olardı da. Mən elə fikirləşirəm, mən çox adam mən məndən razılaşar ən azından. Zə. Şans vermək olardı, məncə Devyaz və Devyazdan sonra gələn insanlar məncə bu bizi verişlər baxsa bunu nəzərdən keçirlər də deyə. OK, 1:0 Amma qırmızı kart İlkin Qırıtov getdi, amma bir neçə dəqiqə sonra Qəbələ bir-bir eləyir hətta. Qəbələ yenə də yaxşı oynayır. Qadirin qoluna qədər Qəbələ 10 nəfərlə yaxşı mübarizə aparır. O nəfərlə oynamaq olar, o nəfərlə oyunu udmaq da olur, yəni futbolda izləmişiz belə halları. Amma 9 nəfərlə qaldıqdan o, sonra o, artıq təqətdən düşdü. Yəni aydındır 9 nəfərlə oynamaq mümkün deyil futbolu. Ondan sonra da müqavimət göstərə bilmədi. Daha ikinci golu bıraxdı. Daha sonra bir qədər ara sanki konsentrasiyasını itirdi, ikinci golu bıraxdı əslində. Bəli, bəli. Ofsayt oldu. Santimetr məsələsi idi. Ofsayt çaldı. Araç layiqincə qələbə qazandı, amma oyun fərqli məcrada gedə bilərdi. Yəqin qırmızı almasaydı, ilk dəqiqələrdə xalalla heç amma bir epizoddan istifadə edib bilsəydi. Nəsə Esa, ola bilər. Nəsə ola bilər. Fərqli ola bilər. Əlbəttə bilər. fərqli ola bilərdi. Qəbələ yenə yəni yaxşı oyun göstərir, yaxşı oyun göstərir. Nəticə qazanar. Sonlandıra bilmə də Qəbələ. Növbəti turda maraqlı oyun olacaq Araz-Naxçıvan-Qarabağ. Artıq indidən deyim ki, dalğa arenada yox, ki dalğa arenada bizim qadınlar, yəni komandamız oynayacaq Farira adalarına qarşı. Elə gəlmişkən dəstəkləyin onları. Bizə qələbə lazımdır yaxşı oyun gözü ilə onlardan. Və şansımız kifayət qədərdir. Və Tofiq Bəhram stadionda olacaq. Bir növbə ə Qarabağ üçün Bayer Leverkusen e, belə dəyədə repesisiya hmm. olacaq hardasa. E, nə fikirləşsən? Araz Naftçıvan üçün böyük stadionda oyun, yəni Tofiq Bəhramdan yəni, Qarabağ adət edir bu stadionda oynamaq, onlar üçün OK idi bu mənzərə və bu stadionda belədir. Amma Araz Naftçıvan üçün bir ilk olacaq. E, nə fikirləşsən? Əlbəttə böyük stadion, böyük boş stadion olacaq da indi. OK olsun onda. Yadımda da ki, Rəşid Sadıxov bir neçə il bundan öncə biz bizim yığığımız Avstriy yığmasına qarşı oynayanda və ə, o vaxt Desin Tofiq Bəhram da olmalı idi amma oyunu verdilə Dalğa Arena hmm. və bizim yığımız 1-4 ududu. Hmm. Vigarın adır vurmuşdu oyunda. Dalğada və... ilk rəsmi oyun idi. Hə-hə, Rəşad Sadıq görəsmi oyun Makedoniya qarşı idi. Yollaşdı. Yollaşdı. Ay, hə, rəsmi səndirsə seçmə. Hə, Okei. Okay. 1-4 udubla bizimkilər Rəşad Sadıq oyun sonrası mətbuat konfransında deyib ki, Tofiq Bəhramov da oynasa idi bu qədər uzdurmazdı. Yəni bəlkə də uzlardı amma 1-4 olmazdı. Yeri gəlmişkən bu yaxınlarda ayın 27-ci, -si, 26-sı da doğrusu mini futbol üzrə dünya çempionatı keçiriləcək və bizim yığıma komandamız, bizə Avropa çempionu hmm. olmuşu keçən il, bu il də biz ilk ilk dünya çempionatına yollanırıq və ayın 27-ci -si ilk oyunumuzu keçirəcəyik. İraq, Tunis və Küveyt yoxsa hansısa başqa bir ərarı, yəni müsəlman ölkəsi idi, yaddan çıxdı hansı idi? Biz bir qrupdayıqlar, müsəlman birlik qrupbası deyə. Və bu yaxınlarda mini futbol federasiyası öz saytında 5 favorit e, göstərir və onlardan biri Azərbaycan yığmasıdır. E, ümumiyyətlə son vaxtlar mini futbol çempionatı, mini futbol və xərəkata belə deyək, çox populyar olub. Bu yaxınlarda Avropa o Çempionlar Liqası oldu bizim klublarımız orada 3-cü yerə çıxmışdı. Yəni zirə komandası birbaşa da oynamışdı. Və bu yaxınlarda Antaliyada keçə bilən futbol üzr şirkətə arası kuboka Azersun komandası sahib çıxdı. Yəni e, belə deyək də Qaraqabaddan keçə bu Azersun. <laughs> Kəkrəs bu, bu bir tərəfdən təbrik edir bu Azersun komandasını. Və bizim e, milli yığma komandaya da uğurlar. Və keçə sonuncu və ən bol qollu qarşılaşmaya Səbail Neftçi oyunu 6-2 4 Səbəli 2-3 olanda e, Səbəli 3-3 də elə bilərdi amma qapısına gol gəldi və 2-4. E, Neftçinin Bambardere Yuri Matsyas <laughs> yenidən qol vurdu. Yəni çox vacib gol vurdu, yəni yani, üçüncü gol vurdu. Çevirdi oyunu, sonra Rəhman Hacıy vurdu. E, Səbəli də yaxşı oynayırdı. Yəni çox Bələ, çox maraqlı oyun izlədik. Əslində də çox maraqlı bir oyun oldu. Son illər yəni Neftçi Səbəli oyunu belə həmişə belə nəsə maraq olur da. 1-ci turda da olub 1-1 onlarda o növdə idi. Maraqlı idi oyun. Məşhurdur orada. Burda duzurdu, sonra çevirdi oyunu. Yəni bir həyərzinə görənci təsir dəyişib. O zaman Neftçinin e, Səbailə xəlat ikisi, yəni böyük fəaciə kimi qarşılandı. Səbailə çünki bir, çünki bir turda bəril, ikinci turda uduzurdu. Hə, hə, hə. İndi isə Azqalı Səbail favoriti idi Həli. bu maçın üzəsində. Yəni ən azı 50-50 olsadı keçirdi. 50-50 idi şanslar da belə. İndi ən çox təcrübələnən nədir? Neftçidə Neymi Mahmudov vardı, Nəkilan Lebon. Yəni biri komanda kapitanı, lideri, digəri bu mövsüm Demə o ki, yəni, Neftçinin bütün edin. hücum planını Hı. öz çinlərində daşıyan Hı. bütün hücum oyununu, məsuliyyəti öz çinlərində daşıyan futbol. Uzaq səfərdən qayıldı. Bəli, o oynatmadı. Bu futbolçular olmadan komanda 4 gol vurdu və qələbə qazandı. Yəni bu bir qədər məyyəni digər futbolçular indi daha çox inam verməlidir. Bu səncə dəyişəcək? Yəni onda o cürət olacaqmı? Yəni Emin Məkmudov e, ömrət Emin... oyun start həyata çıxartmasın. Levon mənəcə olsa çıxartmalı. Levon çıxarmalı, çünki he? onu birbaşa əvəzlayan Mirzov, Mirzov heç nə eləmədi. Əslində mənəcə Levon hardansa bir 90% Levon əhəyyətdə, amma mənim Mahmud ubarəsində. E, Demə, onun bir məsələsi elədir ki, onsuz da mərkəzdə ciddi rəqabət var neftçidə. Hələ gələn edist yeni futbolçular, gələ, Ejis Rafel qayıdacaq və s. Orda Diego Valdes də var. E, rəqabət var, amma Mahmudovun statusu başqadır da, bu ayrı bir məsələdir. O bir qədər o da rolu oynayır, kapitan başqadır. İndi onu da nəzərə alır yəni ki. <laughs> amma bu oyunla yə, bunu əlbəttə ki, inkişaf etdirməli. Yəni oyun planında istəyi var idi. E, hücumlar daha kəsərli idi, hücumda dişli idi, <laughs> yəni dişini göstərdi Neftçi və s. Amma oyun planında hələsubu ciddi inkişaf olmadı. Yeni müdafiədə boşluqlar var. <gülüyor> <gülüyor> rəqib mərkəzi rahat keçə bilər ya yəni, hücumlar qura bilir. Aydındır, rəqib də liderlə arasındadır, amma yenə yəni, oyun planında ciddi bir inkişaf görmədi. Əsas odur ki, sən dediyin kimi 2-2 olarkən 3-2 səbahağın xeyrinə ola bilərdi, 3-2 olarkən 3-3 ola bilərdi. Yəni çox şey yəni, fərqli ola bilərdi oyunun yəni, ömründə səbaha. Ola bilərdi. Bilirik ki, müdafiədə boşluqlar var. Yurumatsiyanın hücumda vurduğu qollar sayəsində bir qədər müdafiədəki oyunu Iı, kölgədə qalır, amma ümumi təkcimatis yox, elə daha çox tamaş, amma ümüten müdafiə olun oyno qədər güclü deyilik. Tamaş zəifdir. Tamaş Metramaninqomla həmin epizodda Həli, necə yana... topu verdi, yəni çoxsa Süleyman, yəni bol qoldu həftələri yola saldıq. Növbəti həftə də bir-birindən, növbəti həftədə də bir-birindən maraqlı oyunlar olacaq. İlk növbədə Qarağəda uğurlar arzu edirik, Leverkusen səfərində və dediyimiz kimi mini futbol yığıma komandaya da uğurlar arzu edirik. Bütün komandalara dəstəyə həmişə olduğu kimi E, və Klassik liqamız burada sona çatır. E, verişimiz baş sponsoru isə final çayıdır. Sağ olun dostlar. Sağ olun.